fikirlerini alacağız ama sen reportajından bir hisseler var. Gel onu izleyek, sonra da devam edeyim. Yine yolumuz uzundu. Ağdam'a gedirik. Həmkarlarımdan bəziləri Qarabağa ilk dəfə ayaq basacaq. Həyəcan, qürur, sevinç. Yenə hisslərin bir-birinə qarışdığı gün gözləyirdi bizi. Prezident İlham Əliyevin göstərişinə əsasən Ağdama səfər edən media vərqəhi tərəfbərləri, sosial media aktivistləri əvvəlcə Baş Qərvənd kəndində oldular. Prezidentçisi Hikmət Hacıyev bildirdi ki, erməni işğalı ərzində bu kənddə də yaşayış evləri və tarixi binalar tamamilə dağıdılıb. Sonra media nümayəndələri bu ərazidə mina təmizləmə əməliyyatları ilə tanış oldular. Uzunluğu 25 kilometr, eni isə 40 metr olan Bərdə-Ağdam dəmir yolu xəttində təmizləmə işləri bir aydan çox da aparılır. Bugünə kimi 2 kilometrə yaxın, ümumi isə 37.400 kvadrat metr ərazi yoxlanılıb. Yol boyu Ağdam rayonunun ərazisində ermənilərin hərbi istehkamlarını görmək mümkün idi. Lakin yalnız işarələnmiş nöqtəyə kimi gedə bilirdik. Sonra Uzundərədə 1991-ci ildə salınan 2-ci Şəhidlər Xiyabanı ziyarət olundu. Prezident İlham Əliyevin tapşırığına əsasən media rəhbərlərinin, QHT rəhbərlərinin, ictimai fəalların və blogerlərin üst tutduğu Ağdamdakı növbəti ünvan Şəhidlər Xiyabanıdır. Bura Uzundərə 2-ci Şəhidlər Xiyabanı adlanır və illər əvvəl burada minə yaxın şəhid dəfn olunub, amma indi gördüyünüz kimi bu Şəhidlər Xiyabanda darmadağındır. Növbəti ünvan Ağdam şəhərinin girişində 1991-ci il fevralın 21-də partladılmış avtovağzal, xəstəxanalar kompleksi, mərkəzi meydanda yerləşən dram teatrı, Qarabağ xanlarının abidələr kompleksi və imarət qəbirstanlığı oldu. Bütün orğular indi yəqin ki, şaddılar. Əvvəla şaddılar ona görə ki, onlar artıq didərgin ruhlar deyirlər, onlara ziyarət edənlər var və ən vacib olan məsələsi bundan ibarətdir ki, Azərbaycan Dağlıq Qarabağ münaqişəsini artıq həll etdi. İndi fikir verirsinizsə, bu sözü tək Azərbaycan demir, təkcə Prezident İlham Əliyev demir. Ümumiyyətlə, MDB ölkələrinin, bizim dost, müttəfiq ölkələrimizin rəhbərləri də deyirlər. Bütün jurnalistlərin, qeyri-hökumət təşkilatlarının nümayəndələri bunu görmək, erməni vandallarının hansı xislətə malik olduqlarını ortaya qoyur. Və bir daha vurğulayıram ki, bizim üçün də təsəlli. Bizim üçün qalib ordunun, qalib ölkənin vətəndaşı olaraq gəlməyimiz bizim üçün qürur vericidir. İşğal müddətində tarixi abidələrimiz tamamilə dağıdılıb. Media və QHT rəhbərləri, blogerlər və ictimai fəallar daha sonra Ağdam Cümə Məscidini də ziyarət etdilər. Bura Ağdamın o məşhur çay evidir. Daha doğrusu bu mənzərəyə baxanda çay evi olub demək lazımdır yəqin ki. İndi bu çay evindən əsər alamət yoxdur. Çay evi ilə üzbəz isə Ağdamın Cümə Məscidi 1868-1870-ci ildə inşa olunub. İndi bura qonaqlar gəlib və bu qonaqlara məlumat verilir ki, 30 il ərzində işğal altında saxladığı torpaqlarımızda tarixi abidələrimizi, məscidlərimizi bərbat vəziyyətə salıb erməni tərəfi. Bu məsciddə də heyvan saxlanılıb və qeyd olunur ki, tez bir zamanda bax bu məscidi də digər abidələrimiz kimi restavrasiya edəcəyik. Son ünvan Pənah Əli xanın tikdirdiyi Şahbulaq qalası oldu. Tədbir iştirakçılarına məlumat verildi ki, ermənilər Ağdamı tərk edərkən Şahbulaqda yerləşən muzeyi də dağıdıblar. Şahbulaq ərazisində Pənah Əli xanın 1750-ci illərdə tikdirdiyi qalanın qalıqları üzərində ermənilər yeni qala inşa edərək tarixini saxtalaşdırıblar. Qalanın içində qondarma Tigranakert adlı muzey yaradıblar. Şahbulaq ərazisində aparılan arxeoloji qazıntılar zamanı aşkar olunan eksponatlar həmin muzeydə yerləşdirilmişdi. Ermənilər Ağdam təhvil verərkən muzeyin eksponatlarını da özləri ilə aparıblar. Bəli, bu reportaj özündə çox maraqlı məqamlara ehtiva edir. Yenə də sual təkrar edirəm. Yəni, bütün bunları yaşayanda necə soyuqqanlılığı qoruyub saxlaya bildin? Hər dayandığın nöqtədə, o marşrut üzrə getdiyin nöqtədə hisslər, həyəcanlar dəyişir. Bizim Azərbaycan televiziyasının efirində biz canlı yayımda bu kadrlar getmişdi. Bizim həmkarımız Ayşən Rüstəmova canlı yayıma çıxmışdı və orada onunla bir yerdə Xocalıdan olan sakinlər var idi. Bəlkə siz sosial şəbəkələrdən və yaxud da efirlərdə eşitmişsiniz, anasını qətlə yetirmişdilər, uşaq qucağında özündən getmişdi, halını itirmişdi və Ağdam o cümə məscidində yuyanda, anasını yuyanda uşaq ayılıb. Həmin o qız ora getmişdi və o qız
işarə olunmuş o stop yazılan bir qırmızı xətti keçə bilmədi qardaşınla birlikdə və orada dayandı, keçə bilmir. Çünki anası atası orada dəfn olunub, ailəsi orada dəfn olunub, amma o ərazini keçə bilmir. Sadəcə olaraq kənardan durub baxır və formal olaraq, simvolik olaraq bir baş daşları qoyuldu orada uzun dərədə. Biz həmin kadrları da çəkmişik və bir nüansa da diqqət çəkmək istəyirəm. Bax, dağıntılar ediblər. Əlbəttə ki, bir daha bu sübut edir ki, əgər bu torpaqlar onların olsaydı, orada tikərdilər, Qarabağı daha inkişaf etdirərdilər, bütün dünyaya sübut edərdilər ki, bu bizimdir, bizim olduğu üçün bax, bu qədər qayğı ilə yanaşırıq, amma etməyiblər buna. Əksinə, darmadağın ərazi, dağılmış binalar, evlər, inzibati binalar, mədəniyyət abidələri, eyni zamanda ekoloji terror. Orada bəzi kadrlar var idi, mən bunu daha çox Füzuli və Cəbrayıl ərazisində görmüşəm, hətta ağacların dibini partladıblar. Yəni, oradan bir də ağac bitməsin deyə. Bu, bilirsiniz, insanlığın ən aşağı səviyyəsi olmalıdır. Yəni, sən ağacdan nə istəmirsən? Yəni, evləri dağıtmışsan, başa düşdük, orada gəlib insanlar yaşamasın. Və onlar bir daha bu sübut edir ki, onlar bilirdilər ki, Azərbaycan xalqı yenidən geri dönəcək. Və bir nüansa da diqqət çəkim. Biz mədəniyyət abidələrindən danışırıq. Evlərdən, dağılmış binalarımızdan danışırıq. Amma bəzi yerlər də var idi ki, Ağdam səfərində biz Şahbulaq qalasında olduq. Şahbulaq qalasında erməniləşdiriblər. Orada, yəni biz ora daxil olanda, həmkarım da təsdiqləyər bunu, biz ora daxil olanda baxırsan ki, daşlar yenidir. Yəni, bir uşağa da bunu göstərsən, başa düşər ki, bu qala sonradan tikilib. Burada əvvəllər belə bir qala ola bilməzdi. Daşlar yeni, turistlər gətirirlərmiş ora və bütün dünya ictimaiyyətinə buranı bir erməni qalası kimi təqdim edirdilər. Mən çəkilişdə oldum və Azıq mağarasına da diqqət çəkmək istəyirəm. Azıq mağarasında qanunsuz şəkildə araşdırmalar aparıblar. Xaricdən alimlər dəvət ediblər. Biz Azıq mağarasına 900 metr dən səviyyəsindən hündürlükdə yerləşir. Çox gözəl mənzərəli yerdədir. Bax, oranı amma dağıdıblar. Dağıdıblar, niyə deyirəm? Azıq mağarası yerindədir təbii ki. Amma orada qustar üsulundan araşdırmalar aparıblar. Biz içəri girdik, sement qabları, nə bilim, taxtalar, nələrsə, yəni bütün Azıq mağarası 6 dəhlizdən ibarəti, 2 dəhlizini tamamilə doldurublar, özləri ağlınca hansısa bir araşdırmalar aparıblar və bu bir daha sübut edir ki, onlar bizim mədəniyyət abidələrimizi bütün dünyaya özünkü kimi göstərməyə çalışırlar və Tux kəndində, Xocavəndin Tux kəndindəki həmin qalaya da biz diqqət etirək. Bax, o qala Alban məbədi olub, əsrlərcə. Amma Alban məbədinə daxil olursan, baxırsan ki, qara bir daşdır, həmin o qalanın üzərində yeni bir qala tikiblər. Hətta orada daşlara baxırsan ki, yeni daşlardır, tamamilə yeni daşlardır, ağappaq daşlardır. O qala qara daşların üzərində mamır bağlayıb artıq daşlar, amma baxırsan ki, üstündən bir ağ daş var. Və bu bir daha sübut edir ki, burada erməniyə aid heç nə olmuyub. Biz bütün dünyaya göstərməliyik bunu. Gürcistandan olan həmkarlarımızla birlikdə, demək olar, işğaldan azad olunan bütün torpaqlarda çəkiliş aparırdıq. Və onlar Xudafərin körpüsünə tərəf gedəndə məndən soruşdular ki, bəs burada evlər var idi ki, deyirəm ki, bəs Xudafərin körpüsü haqqında hər birimiz məlumatlıyıq, amma Xudafərin kəndi haqqında bəlkə bir çoxları bilmir. Amma Xudafərin körpüsünün yanında bir də Xudafərin kəndi var. O kənddə əsrlərcə Azərbaycana aid olub, Xudafərində bizim həmvətənlərimiz yaşayıb. Onlar dedilər ki, bizə Gürcistanda öz tanış erməni dostlarımız dedi ki, Xudafərin məhz ermənilərə aid olub və orada heç bir kənd olmayıb. Amma onlar, indi o görüntülər də var, biz mütəmadi olaraq yayımlayırıq. Xudafərin körpüsü ilə üzbəyüz, Xudafərin kəndi var və orada 70-dən çox ailə yaşayıb. Oralarda tamamilə darmadağında. Amma xarici media nümayəndələri, ümumiyyətlə o ərazilərə səfər edən şəxslər, hər kəs öz gözləri ilə gördülər, çəkdilər, işıqlandırdılar və bir daha ermənilərin o xislətin niyyəti bir daha təsdiq olundu.